Değerli kanal izleyicilerimiz, Xırdalan şəhərində hal-hazırda. Xırdalan şəhərində polis idarəsinin yaxınlığında, yola yaxın bir yerdə, yerdən kürsülü, iki sotda, belə bir, dörd otaqlı, iki mərtəbəli həyət evi təqdim edirəm. Qiymət çox münasibdir. Videonun sonuna qədər izləsəz, qiymətlə bağlı məlumat verəcəm. Bu isə sırf, belə deyək, alıcı istəsə, gələcəkdə bura oturduğu üçün yer düzələ bilər. İki maşında bura rahat şəkildə keçə biləcək. Qaz, su, işıq var, kanalizasiya mərkəzidir, küçə əsas asfaltdır, evin yanından hissəsi də sıvanıbdır, rənglənib, havalandırma üçün yerə qoyulub, kombi üçün çıxış xətti o hissəyə verilib, yəni kombi o hissəyə quraşdırılacaq, həyət tamet daşlarına özlənilib. Burada bizdə zirzəmidir, zirzəmidir, qupqurudur. Qupqurudur, yerdən kürsülüdür, həyətin ayrıca su krantı var və bir məqamda vurğulayım ki, evin birinci mərtəbəsi ilə ikinci mərtəbənin arası monolit betondur. Qalxırıq yuxarıda kürsüdən, həyətin bu hissədən bir daha göstərim sizlərə. Və belə bir həyəti var və keçirim evin içinə. Daxil olmuşuq dəhlizdə ilk olaraq. Bu hissədə ana giriş qapı hissəsidir, avtomatları bura qoyulub. Evin qiyməti çox münasib qiymətə verilir, nağd satılır. Pləşənin altında boş bir yeri var. Lazımsız əşyaları yığmaqdan ötürü böyük bir ərazisi var. Birinci mərtəbəsində bizdə hamam otağıdır. Tam təmir və aksesuarlar da qoyulub. Bütün sayğac daşıb, qaz, su, işıq sayğacları var. Kanalizasiya mərkəzi. Bu da bu həyət evinin mətbəxidir. Mətbəxi orta ölçülüdür. Ümumi hesabla 11-12 kvadratdır. Pəncərəsi gördüyünüz kimi açıqdır. Təmiri də göz qabağı, səliqəli təmirləndir və ən əsas odur, keyfiyyətli inşa olunub, fundamenti qarqas betonlandı. Bu bizim qonaq otağıdır. Birinci mərtəbədə qonaq otağımız, son baxacağımız yer. Evin iç qapıları da tüntürəkdədir. Aşağıda mətbəx, hamam otağı, qonaq otağına baxdıq və qalxaq yuxarıda olan şəraiti sizlərə təqdim edeyim. İkinci mərtəbəyə daxil olmuşuq, qalxmış ikinci mərtəbədəyik. İkinci mərtəbənin özünə ayrıca hamam otağı var. Belə bir hamam otağıdır. Yuxarıda 3 ədəd yataq otağımız var. Gördüyünüz 3 ədəd yataq otağı var. Hamısını bir-bir göstərəcəm və qiymətdə bir qədər sonra deyəcəm. Birinci yataq otağıdır. Aşağıda olan mətbəx ölçüsündədir. Olmayanlar qismət çox gözəl bir evdir. Qanunu 2 mərtəbə, mərtəbələr arası monolit beton və qanunda 4 otaqdır, sənədli deyildi. Bu da digər yataq otağıdır. Eyvana çıxışı var, yəni balkona çıxışı var, kombi xəttləri çəkilib. Və keçirəm sonuncu yataq otağını sizlərə göstərim və qiymətlə bağlı da məlumat verim. Bu evimizin start qiyməti 75 min manatdır. Xırdalan şəhərində polis idarəsinə yaxın bir yer yerləşir. Əsas yola da yaxındır, küçəsi asfalt, ətraf tam yaşayış. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.